Salam dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində Av Park yaşayış kompleksində yeni bir mənzilimiz satışa çıxarılıb. Mənzilimiz 11 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 45 kvadrat metrdir. Bir otaqdan iki otağa düzəlib. Studiya tipli mənzildir. Bura gördüyünüz qonaq otağıdır. Mətbəxlə bir yerdə, baş tərəfdə mətbəx yerləşir. Mənzildə qaz, su, işıq daimidir. Gördüyünüz bütün əşyalar qalmaq şərti ilə satışa çıxardılıb. Giriş hissəsi mənzilin buradandır. Kimsə sizi sanitar qovşaqla tanış edeyim. Geniş bir sanitar qovşağı var. Formada asma tavan, digər avadan falan hamısı qurulaşdırıb. Mənzildə gir yaşadı. Formada yataq otağımızdır. Yataq otağının qarşısında balkon yerləşir. Onu da çəkib sizə təqdim edeyim. Bura mənzilin balkonudur. Geniş bir balkonu var. Dəyərli kanal izləyicilərimiz, bu mənzili əldə etmək istəyən müştərilərim bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir mənzillərimiz çıxdıqsa sizin də məlumatınız olsun. Sağ olun.